arvadını, sənin bacını, sənin ananı haqsız 48 saat evde işdə saxladılar. Ay şərəfsiz püstəndim. Nə edərsən? Sən mənim mənliyimi, şəxsiyyətimi alçaltmışsan. Sən mənim mənliyimi, şəxsiyyətimi alçaltmışsan. Siz mənim malımı, mülkümü əlimdən almışsın. Siz mənim Azərbaycana nifrət eləməyə vadar edirsin. Siz məni hər yerdə çıxıb aksiya eləməyə vadar edirsin. Bəsdirin bu millətlə naz oynayın. Jurnalist İfadə Cəfərova baş prokurorluq qarşısında təkədamlıq etiraz aksiyası keçirib. Onun sözlərinə görə 2005-ci ildə mənzili əlindən alınıb, 2019-cu ildə isə dağıdılıb. Bildirir ki, dəfələrlə aidiyyatı qurumlara müraciət etsə də nəticəsiz qalıb və son müraciətində də Anar Ağalarov adlı müstəntiq tərəfindən 48 saat azadlıqdan məhrum edilib. Təfərrüatlar video reportajda. İllərdir mənə bu Azərbaycanda haqsızlıq olur. Mən səsimi çıxartmıram. Hər zaman səsimi qısıram gözləyirəm. Lakin buna baxmayaraq. Günə qədər də Nərmanov rayon polis idarəsində cinayət işi gedir. Hələ o cinayət işi 2005-ci ildə açılmış cinayət işi bu günə qədər yekunlaşmayıb. Bir evim satılıb. Məhkəmə qərarı ilə köçürüldüyüm Binəqədi rayon Sulu Təpə qəsəbəsində olan evimdə, mən işə getdiyim zaman yaşadığım evdə Atabank tərəfindən və Dalozuzlar tərəfindən sökülüb. Bu günə qədər də mən Binəqədi prokuraturasında cinayət işi qaldırıla bilmirəm. Mən bu qədər prokurorun qəbuluna getdim, gəldim. Axırıncı dəfə Binəqədi rayonunun prokuroru Fuad Məmmədovun qəbulunda olanda dedim ki, Fuad müəllim, mən dedim bəlkə prokuroru belə başa salaram. Dedim siz evə gedənə qədər mən bir traktor götürüb kirayəli sizin evinizi söksəm, məni tutarlar. Mənim evimi niyə sökürsən ki? Mən onu başa salmaq istəyirdim ki, cənab prokuror, bizdə mülkiyyət toxunulmazlığı var. Siz niyə cinayət işi açmırsınız? Mənim evim sökülüb cinayət işi açılmır. Qardaş, pul alırlar qarşı tərəfdən. Mən şəxsən deyirəm, Azərbaycanda yeganə işləyən kimin qohumu? Harada işləyir, kimin pulu var, odur. Mən buradan cənab prezidentimə səslənirəm. Mən burada bütün Azərbaycan xalqına səslənirəm. Mən buradan bütün Azərbaycanda, Azərbaycandan kənarda yaşayan dəyərli oğlanlara, dəyərli insanlara səslənirəm. Mən səsimi, cənab rəis, xahiş edirəm, mənə mani olma. Mən susmayacağım. Hər gün, hər saat, hər dəqiqə səsimi hamıya çatdıracağım. Qoy məni öldürsünlər, qoy məni tutdursunlar. Necə ki məni Anar Ağalarov 48 sutka saxlayıb yazır ki bu kağızda. Ay uşaqlar, bu kağızda yazır ki ifadə gəlib izahat verməli. İfadə axtarış verir. İfadə bütün gün ictimaiyyət arasındadır. Hansı bu gün mənə bir dənə 40-cı bölmənin rəisi Zeyd Murad kimi gəldim. Qarşı tərəfdən pul alıb 48 saat məni Binəqədinin evində saxlayır. Bu kağıza qol çək, rədd elə şikayətini, evini bırax, ondan sonra yoxsa səni göndərəcəyik məhkəməyə, kürdaxanıda gedib yatacaqsan. Ayıb olsun sənə belə müstəntiqlər. Cənab prokurora səslənirəm. Şəxsən Kamran Əliyev məni qəbul etməsə, hər gün, hər yerdə prezident aparatının qabanda mən öz etirazımı bildirəcəm. Özünə görə yox, mənim kimi haqsızlığa uğrayan bütün insanların, mən bir jurnalistəm. Bugün mənə bu haqsızlıq olunursa, bugün mən bu respublikada bu qədər əzilirəmsə, nəyə lazımdır bu prokuratura? Binəqədi rayon polis idarəsində mən istintaqın rəisinə deyirəm ki, məni hansı səbəblə saxlamısınız? Telefonuma mesaj gəlməyib, mənə bildiriş gəlməyib, heç bir bildirişlərə qol çəkməmişəm. Məni necə axtarışa verdiniz siz? Məni necə axtardınız? Anar Ağalarov, axıra qədər sənlə varam. 48 saati sənə, 48 il ömrünə oturacam. Sənin arvadını, sənin bacını, sənin ananı, haqsız 48 saat evdə işdə saxladılar. Ay şərəfsiz müstəntim. Nə edərsən? Sən mənim mənliyimi, şəxsiyyətimi alçaltmışsan. Sən mənim mənliyimi, şəxsiyyətimi alçaltmışsan. Siz mənim malımı, mülkümü əlimdən almışsınız. Siz mənim Azərbaycana nifrət eləməyə vadar edirsiniz. Siz məni hər yerdə çıxıb aksiya eləməyə vadar edirsiniz. Bəsdirin bu millətlə naz oynayın. Bu milləti toplamayın. Bu milləti az incidin. Ey siz nə qədər rüşvət alırsınız? Bütün qurumlara deyirəm. Prokuratura, polis idarəsi, bütün nazirliklər deyirəm. Nə qədər rüşvət alıb vətəndaşın haqqını tapdalayırsınız. Balalarınızın kəfəni nə qismət olsun. Heç onu sağ yemiyəsiniz. Nə qədər pul alıb vətəndaşlara
eləməyəsiniz. Balalarınızın meydinə qismət olsun. Belə kəpəninə qismət olsun. Axıra qədər istəyirsiniz məni tutun. İstəyirsiniz məni həbs eləyin. Tutursuzdan tutmadınız 48 saat məni. Atan çarsızlık deyil. Sənin polisin tutdu məni. Bir Azərbaycan qadını. Hər zaman şəhidlərin yanında olan, hər zaman qaziləri bırak qoymayan ki, görürsün. Siz nə qəbulda? Bəs 100 dəfə gəlmişəm, mən niyə qəbul eləmirsiniz? 100 dəfə telegram vurmuşam, mən niyə qəbul eləmirsiniz? Qardaşım, siz iddialısınız ki, vətəndaş qışqırsınız. Qardaşım, siz iddialısınız ki, vətəndaş özün yandırsınız. Qardaşım, siz iddialısınız ki, vətəndaş prezident aparatı qabara yığışdırın. Siz iddialısınız ki, biz Azərbaycan vətəndaşlığına imtina edək. Nə istəyirsiniz? Çıxın, boşaldın bu Azərbaycanı. Çıxın, gedin mənim torpağımdan. İcazə verin, yaşayaq. Çıxın, gedin Azərbaycandan. Çıxın, gedin. Boşaldın prokuraturanı. Boşaldın naziriyi. Binə qədi prokuroru Fuad Məmmədov. Mənlə alay edir, gülür ay uşaqlar. Mənə gülür. Sənin evin deyil, deyir, sökülüb. Qardaşım, məhkəmə deyən bir orqan var. Məhkəmə qərarı olmadan. Kim kimin əmlakını sökə bilər? Yaşadığı bir evi məhkəmə qərarı olmadan kim sökə bilər? Niyə cinayət işi qaldırmırsan? Qoy məhkəmə qərar versin, məni evdən çıxarsın. Qoy məhkəmə araşdırsın. Məhkəmə qərar olmadan sən mənim evimi sökən adama niyə cinayət? Nə qədər planlısan, Fuad? Nazim İmanov, əvvəlki prokurorun qəbulunda olmuşam. Fuadın qəbuluna iki dəfə getmişam, Fuad Məmmədovun. Bir əqədi prokurorunun. Burak Kamran Əliyevə telegrama vurmuşam ki, əstərdi gözümü öndürərəm, məni qəbul etməyiblər. Mənim yazdığım məktublarım, mənim göndərdiyim telegramların sayı hesabı yoxdur. Bunlar bilirsiniz, uşaqlar nə deyirlər? Qorxmuram, heç kəsdən çəkinmirəm. Şəxsən deyirəm, Azərbaycan prokuraturası, Azərbaycan məhkəməsi, Azərbaycan polisi yaşama deyir bu Azərbaycan. Məni bura niyə gətirirsiniz? Niyə gətirirsiniz? Mən bir qadınam. Mən bir oğul anasıyam, mən insanam, mən bir nəslin kökün nümayəndəsiyam. Heç də Fuad kimi, Anar Ağalarov kimi bir əqədinin müstəndilindən aşağı bir təhsilli bir insan deyiləm. Ağdam rayonundan hələ qaçqın gələndən uşaqlar bir dəfə dövlətimlə bir manat almadım. Hətta çörək pulumu illərlə almadım, bağışladım ki, mən istəmirəm, lazımsız, kimə lazım dolara verin. Mən dövlətimlə hələ bir şey istəmədim. Hələ bir dəfə dövlətimə qarşı çıxmadım. Hələ bir dəfə polisimə qarşı çıxmadım. Hələ bir dəfə prokuratura qarşı çıxmadım. Bilirsiniz, mənim başıma bu hadisə nə vaxt gəlib? 2005-ci ildən, 2019-cu ildə evim sökülüb. 2005-ci ildə 3 nəfərə dəladuzluqla cinayət iş açılıb. Bu yekunlaşmır. Mənim səbrim çoxdur uşaqlar. Mənim səbrim çoxdur, ay mənim millətim Azərbaycan. Mən nə istəyirəm sizdən? Öz haqqımı istəyirəm. Qardaş, kresloda genəlim oturmaqlandı. Bu milləti niyə qırırsınız? Ay balam, yaşamayın bizim Azərbaycanda. Çıxın, gedin. Çıxın, gedin, imkan verin yaşayaq. İmkan verin yaşayaq. Mən ancaq Kamran Əliyev məni qəbul edib. Çünki burada hansı kim məni qəbul edir etsin? Etməyəcək. Hər gün burada. Bilirsiniz, məni həbs edin. Artıq 48 saat yox, ey Anar Ağalarov, şərəfsiz. 48 il ver mənə. Verməyən. Mənə 48 il ver, 48 saat yox. Xaşıq, gəlin, çıxan, ayın, əkran.